Mən inanmazdım ki, bu qədər sevim, bu qədər bağlanım. Bu həyatda yalan, xəyanət, sərt zərbələrdən sonra bu qədər isinmək mənə qəribə gəlir. Və bu bir daha sübut edir ki, sevgi duyğuları mövcuddur. Adı ürəyimdə sir qadın. Sənə sevgim gerçəkdən qəlbimdə qıfıl qadın, məsafələrlə isə sətirlərimdə olan qadın. Sən daima hafizimdə, xəyallarımda saçan bir ətir olacaqsan. Çox istərdim adını səsləndirim, amma qismət, mövqe üzündən bu özəl olaraq qalacaq. Bil və bu eşq ocağım əbədi məişəl tək. Sevdim səni və bu sevgi, müqəddəs sevgi tək məni Tanrıya sövq etdi. Eşq olsun qadın. Madəm ki, özün kimi adın da oldu mənə özəl, bol olsun suyu aşiqlərin su çarxının. Bol olsun suyu aşiqlərin su çarxının.